Dünya ölkələrində milyonlarla insan Prezident Trump və Şimali Koreya lideri Kim Jong-un arasında tarixi sammiti canlı yayımda izləyə bilsə də, Şimali Koreyanın özündə sammit haqqında məlumatlar xüsusi hazırlanmış reportajlar şəklində çatdırılıb. Şimali Koreya dünyanın ən qapalı və təcrid olunmuş və insan haqlarının ciddi şəkildə pozulduğu bir ölkə hesab edilir. Lakin buna baxmayaraq dünya liderləri Singapur sammitindən sonra Koreya yarımadasında davamlı sülhə nail olunması ilə bağlı nikbinliklərini ifadə ediblər. Mövzunu Şimali Koreya səfər etmiş ictimai fəal Bəxtiyar Hacıyevlə müzakirə etmişik. Bəxtiyar bəy, Prezident Trumpla Şimali Koreya lideri Kim Jong-un arasında tarixi görüş Koreya yarımadasına nəhayət sülhün gələcəyi ilə bağlı ümidləri artırıb. Sizcə bu optimizmi bölüşməyə nə dərəcədə əsas var? Siz doğru qeyd elədiniz ki, kifayət qədər tarixi bir görüş idi. Çünki cəmi bir il, hətta bir il də deməyim, 6 ay əvvəl heç kim təsəvvür edə bilməzdi ki, bir-birini dünyada yer üzündən nüvə silahları ilə silməklə təhdid edən iki dövlətin iki rəhbəri, yəni cəmi bir 5-6 ay sonra əl sıxışacaq və dünya mətbuatının qarşısına çıxacaq. Kifayət qədər müsbət bir prosesdir, amma eyni zamanda mən biraz o tərəddüdləri də bölüşürəm ki, bu prosesin hansısa bir mərhələsində tərəflərdən biri bu prosesdən kənarlaşa bilər. Çünki yəni mən Şimali Koreyada olduğum müddətdə hiss elədiyim həm oradakı rəsmi bəzi şəxslər, hansılar ki, bizi bələdçi kimi gəzdirirlər, bizimlə təmasda olurlar, həm sıravi vətəndaşlarda hiss edirdim ki, ölkə ümumiyyətlə dünyaya açılmaq istəyir. Ancaq onlar bunun bütün günahını Amerika Birləşmiş Ştatlarında, onun administrasiyasında, onun əvvəlki administrasiyalarında görürlər və müəyyən qədər də onlarda belə deyək də biraz haqlılıq payı var idi. Çünki hətta bu görüşün özündə belə bir çox Amerikalı analitiklər, siyasətçilər Trumpın özünü və Trump administrasiyasını tənqid edirlər ki, Amerika Birləşmiş Ştatları kifayət qədər böyük güzəştlər hesabına bu görüşə getdi. Halbuki, əgər dünyaya sülh gələcəksə və Koreya yarımadasına sülh gələcəksə, dünya nüvə təhlükəsindən ən azından bir nöqtədə, qaynar nöqtədə xilas olacaqsa, Amerika hansı güzəştlərdən danışır, hansı danışıqlardan danışır? Yəni, burada mənə elə gəlir ki, tərəflərin bir-birinə etimadı daha vacibdir. Bu əlaqələrin yaxşılaşdırılması, istiləşdirilməsi daha vacibdir, nəinki hansısa maraqlardan və güzəştlərdən danışmaq. Dediyim kimi, yəni mən müəyyən qədər optimistəm, amma eyni zamanda da müəyyən tərəddüdlərim var ki, hansısa bir mərhələdə müəyyən qüvvələr tərəfindən bu proses pozula bilər. Şimali Koreya dünyanın ən qapalı ölkəsi sayılır. Dünya mediası Trump-Kim sammitini canlı yayımda göstərsə də, Şimali Koreyanın özündə görüş ciddi montaj edildikdən sonra göstərilib. Şimali Koreyaya səfərin zamanı azad informasiya alınması ilə bağlı məhdudiyyətləri müşahidə etmisinizmi? Deməli, mənim Şimali Koreyaya səfər planım bir neçə il əvvəldən olsa da, məhz bu, belə deyək, yaxınlaşmanı müəyyən qədər hiss etdiyim üçün və hansısa fərqli və tarixi proseslərin baş verə biləcəyini hiss etdiyim üçün mən istədim ki, elə ölkə dünyaya açılmamış hələ gedib oranı görüm və orada bizim bələdçilərdən biri ilə bir qısa söhbətimiz olmuşdu. O soruşdu ki, niyə qərar verdin ki, Şimali Koreyaya səfər edəsən və mən bildirəndə ki, sizin Xarici İşlər Nazirinin New Yorkda BMT Baş Assambleyasında çıxışını dinlədim və kifayət qədər maraqlı argumentlər eşitdim. O təəccübləndi ki, bizim Şimali Koreyanın Xarici İşlər Naziri New Yorkda BMT Baş Assambleyasından çıxış edib və bu mənim üçün xeyli dərəcədə, belə deyək, o səfərin bir neçə şok yaradan məqamı var idisə, onlardan biri də həmin oydu ki, bir ölkənin ən ziyalı, ən çox belə deyək, təhsil almış, ən çox xarici vətəndaşlarla ünsiyyətdə olan bir vətəndaşı, əgər bilmirsə ki, onun ölkəsinin Xarici İşlər Naziri hansı ölkədə səfərdə olub, paralarda çıxış eləyib, hansı məsələləri qaldırıb, kimlərlə görüş keçirir, bu kifayət qədər böyük və ciddi bir informasiya blokadasıdır. Eyni zamanda mənim müşahidə elədiyim odur ki, xarici kanallar ümumiyyətlə göstərilmir, internetə çıxış yoxdur. Bizim qaldığımız oteldə bütün mərtəbələrdə demək olar ki, xarici kanallardan seçmə
xarici kanallardan yayımlar olurdu. Əl Cəzirədən, Rusiyanın bir neçə kanalından, Çinin bir neçə kanalından və Koreyanın, Şimali Koreyanın özünün dövlət kanalından. Amma məhz yerli bələdçilərin yaşadığı bir mərtəbədə heç bir xarici kanal göstərmirdi. Və iki qəzetlə mən orada tanış oldum. Biri demək Şimali Koreyanın rəsmi informasiya agentliyinin çap etdiyi qəzet idi Koreya dilində. Təbii ki, anlamırdım nə yazıldığını, amma fotolardan və başlıqlardan təxmini başa düşmək olurdu ki, rəsmi xronika və dövlət siyasəti ilə bağlı propaganda, yəni təbliğat yazıları idi. Amma ingilis dili bir neçə qəzet nüsxəsini mən götürdüm, aldım. Onlar suvenir mağazalarında, otellərdə satılırdı. Standart olaraq birinci səhifə rəsmi xronikaydı və ölkə başçısının getdiyi görüşlər, iştirak elədiyi yerlər və daha sonra bütün səhifələrdə demək olar ki, Qərb əleyhinə çox kəskin tənqidi yazılar var idi. Yəni, mən ona görə deyirəm ki, bu kifayət qədər tarixi bir dönüşdür. Çünki mən orada olanda nəinki Cənubi Koreya rəhbərliyinə, nəinki Yaponiya və digər düşmən sayıla biləcək ölkələrə yeganə kəskin nifrət hiss və gördüyüm, müşahidə elədiyim ölkə Amerika Birləşmiş Ştatları idi. Və bütün problemlərinin kökününü həm bələdçilər, həm digər şəxslər, həm vətəndaşlar bir yerdə axtarırdılar. O da Amerika Birləşmiş Ştatları idi. İndi mənim özüm üçün də çox maraqlı olardı ki, baxım və görüm Şimali Koreyanın dövlət televiziyası həmin görüşü hansı şəkildə təqdim edib və vətəndaşlar bunu necə qəbul edib. Yəni bu xəbəri mən Şimali Koreyada almaq istəyərdim əslində. Bəxtiyar bəy, dünya Şimali Koreyanı diktatura rejiminin mövcud olduğu bir ölkə kimi, insanların fundamental hüquqlarının ciddi şəkildə pozulduğu bir ölkə kimi tanıyır. Verilən məlumatlara görə ölkə vətəndaşlarının xarici turistlərlə təmaslarına da ciddi məhdudiyyətlər qoyulub. Siz öz təcrübənizə əsasən nə söyləyə bilərsiniz? Şimali Koreya yeniliklərə hazırdır mı? İnsan haqları ilə bağlı sözün doğrusu mən də getməmişdən əvvəl bir çox mənbədən oxumuşdum və kifayət qədər qorxunc bir mənzərə təsvir edilmişdi. Eyni zamanda ölkədə xarici vətəndaşlara, turistlərə olan nəzarətlə bağlı həddindən artıq bir qorxulu mənzərə təsvir edilmişdi. Amma doğrusu mən bilmirəm əvvəlki illər necə olub, amma mənim getdiyim səfərdə, yəni fevral ayında mən o təsvir edilən, yəni Qərb mətbuatında, müxtəlif mənbələrdə oxuduğum Şimali Koreya ilə gördüyüm Şimali Koreya arasında böyük bir fərq hiss elədim. Yəni nəzarət deyilən o qədər səviyyədə deyildi, ciddi deyildi. Təqib demək olar ki, yox idi və hətta biz gedəndə bir neçə yerdən bizə məlumat vermişdilər ki, foto video çəkilişlər qadağan olacaq, hətta nəzarət olunacaq, müəyyən yerlərdə çəkilmiş fotolar silinəcək havalimanında. Amma bunların heç biri baş vermədi. Amma yenə də qeyd edirəm ki, bu prosesin yəni Amerika analitikləri və bəzi siyasətçilər, mən bir neçə gündür Amerika mənbələrindən izləyirəm. Onlar çox ciddi bir irad bildirirlər Tramp administrasiyasına ki, əvvəlki illərdə, əvvəlki administrasiyalar dövründə də belə danışıqlar, cəhdlər olub, ancaq uğurla nəticələnməyib. Amerika heç nə əldə etməmiş, artıq güzəştlərə getdi, müxtəlif qurbanlar verdi, diktatorun əlinə çıxdı. Ancaq onlar bayaq qeyd elədiyim nüvə təhlükəsindən xilas olmaq, Koreya yarımadasına sülh gəlməkdən əlavə, həm də onu düşünməlidirlər ki, dünyanın bir ölkəsinə daha, hətta ən qapalı, ən sərt diktatura olduğu deyilən bir ölkəsinə daha demokratiya, azadlıq gətirmək imkanları var. Yəni, bunu da nəzərə almaq lazımdır ki, orada yaşayan milyonlarla insanın ən təməl hüquqlarının və azadlıqlarının təmin olunması üçün belə görüşlər kifayət qədər vacibdir. Bəxtiyar bəy, bir sual da vermək istəyirəm. Şimali Koreya bir də getmək planlarınız var mı və getsəniz hansı dəyişiklikləri görmək istərdiniz? Plan konkret deyil, amma arzum var. Hətta dəfələrlə mən ora səfər eləmək istəyərdim. Amma bu təbii ki imkandan, vaxtdan, müəyyən resurslardan asılıdır. Amma qeyd elədiyim kimi mən oradakı dəyişiklikləri hər belə görüşdən sonra, hər atılan addımdan sonra bu dəyişiklikləri görmək istəyərdim, özüm müşahidə eləmək istəyərdim.
Amma yenə də qeyd edirəm, kifayət qədər maraqlı ölkədir. Oradakı insanların da təməl insan hüquqları və azadlıqlarına haqları var. Həmin insanların da xoşbəxt, firavan yaşama haqları var və onların belə yaşamamasının günahkarları özləri deyil, yəni həmin vətəndaşlar deyil. Və mən hava limanına orada ayrılanda kövrəldim müəyyən qədər, çünki həmin bir həftə ərzində səhərdən axşama qədər bərabər gəzdiyimiz Şimali Koreyalı gənclərlə sağollaşanda mən düşünürdüm ki, yəni onların yeganə günahı həmin vaxtda Şimali Koreyada dünyaya gəlməkdir və onlar niyə dünyanın digər ölkələrindəki gənclər kimi, həmyaşlıları kimi azad dünyanı gəzə bilmirlər, istədikləri şəkildə məlumat əldə edə bilmirlər, istədikləri ölkəyə gedib orada istədikləri işlə məşğul ola bilmirlər və s. Yəni mən o dəyişikliyi görmək istəyərdim. Böyük arzularımdan biri odur ki, dünyanın ən qapalı ölkəsi Şimali Koreya ən azından qonşu Cənubi Koreya kimi inkişaf eləsin. Və onu da qeyd edeyim ki, mən Cənubi Koreyaya da səfər elədim. Məhz Pxenyandan səfərdən dərhal sonra. Baxmayaraq ki, iki ölkədir, eyni yarımadada, eyni xalq, eyni tarixi paylaşan bir xalq, yəni iki dövlətdir. Amma onların fərqli idarə etməsi, fərqli siyasi, həm daxildə, həm də xarici siyasəti seçməsi onların arasına çox böyük bir fərq yaradıb. Yəni 10 illər lazım ola bilər ki, həmin Şimali Koreya əhalisi gəlib Cənubi Koreya əhalisinin səviyyəsinə çatsın. Bəxtiyar bəy, təşəkkür edirəm müsahibəyə görə. Siz də sağ olun.